Fuat Bey'le görüştünüz. Böyle, nihayet müstantife iştirakçı, diğer dövlet hesabına təyin olmadan iştirakçı. Fuat Bey'le görüştüm. Cami bizim təhlükdə görüşümüz dəqiqə yarım çəkdi. Gəldiyim üçün təşəkkür edirəm elədi. Bildirdi ki, indiki məqamda lazımdır. İndiki məqamda mən müdafiəçi kimi hüququmdan istifadə etmək istəmir. Amma təşəkkürünü də bildirdi. Və bildirdi ki, indiki məqamda lazımdır. Dövlət hesabına vəkil var. Ümumi durumu necə idi? Sağlamlıq durumu, səsi? Səsi belə istəyirdi, amma yəni mən dəqiqə yarım sonra da protokol tərtib olundu, məndən imtina elədi, xidmətimdən imtina elədi. İşgəncə bağlı, deməli, heç bir verilib-verilməməsi ilə bağlı heç nə bildirmədi. Bildirdi ki, irəli sürülən iddiamları təhlükdə bir dəqiqə yarım ərzində irəli sürülən iddiamları qəbul eləmir. Heç bir etiraf edici ifadə verməyib, bu qədər. Dostlara da salam dedi. Siz bir vəkil kimi baxdınız onun bədənində? Yox, bədənində mən sifət nahiyyəsini gördüm. Yəni, şəxsə özü təsdiq eləməlidir, deməlidir. Yəni, bizim geniş söhbətimiz olmadı. Çünki elə girən kimi bildirdi ki, xahiş edin, bir dəqiqəlik sizə icazə verin. Kompetisyonun üçünə saxlayaq. Bu bir dəqiqəzində mənim adım. Həbsdən verilmiş apellyasiya şikayətinə baxılacağımı? Apellyasiya şikayəti artıq mən vəkil kimi fəaliyyətimə, xidmətimə imtina edibsə və xitam qərarı çıxarılmışsa, artıq mən o şikayəti müdafiə etmək hüququ əldə etmirəm və ona görə şikayətdən vəkil kimi artıq mən onu vəkil edirəm. İki gündür onun yaxınları ilə əlaqə yaratmaq olmur, yəni şəxsən qardaşı ilə. Sizlə razılaşdırılmışdı ki, qardaşı razı idi ki, müqavilə bağlansın. Həmin qardaşı ilə əlaqə saxlamaq olmur. Bunun rolu olar mı, bilərmi o həmin məsələdə? Hər şey ola bilər, yəni bu barədə mənim məlumatım yoxdur. Amma işgəncə ilə bağlı bir daha onu qeyd eləmək istəyirəm ki, verilməməsi bağlı mən heç bir fikir bildirmədim. Çünki bizim görüşümüz çox qısa çəkdi. Heç bir fikir bildirmədim. Dostlara da salam çatdırmaq. Çox sağ olun, təşəkkür edirəm.